Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əlahiddə Ümumqoşun orduda xidmət edən hərbi qulluqçumuz əsgər Həsənov Nurlan Eldar oğlu dekabrın 10-u axşam saatlarında qeyri-döyüş şəraitində həlak olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Faktla bağlı Naxçıvan Muxtar Respublikasının hərbi prokurorluğunda araşdırma aparılıb. Allah rəhmət eləsin, amin, amin.